İnşallah Ümre ziyaretine gitmek artık bizim şansımıza yazılıb deməsə. İnşallah bunun için xüsusi olarak Rabbimize həmd-i sənalar edirik. Allah'a sonsuz şükürler olsun ki bu neyməti bizə bəxş edir. Həccə getmək, Ümrəyə getmək və ya da başqa ziyarətlərə getmək. Bunlar insanın hayatında əlamətdar günlərdir. Çünki insan onlardan çox şey əldə edir. Çünki insan elə bir varlıqdır ki, tanımalıdır ki, sevsin. Tanımadığı zaman biraz sevginin, istəyin dərəcəsi olduqca aşağı olur, bəlkə də heç olmur. Tanımaq üçün də biz neynədik, bir niyyət elədik, addım attıq, Rəbbimiz də qismət elədi. İnşallah avqust ayının 15-i Ümrə səfərinə yollanacaq. Düz içimizdə həcdə olanlar var. Onlar həccə də gediblər, Ümrəyə də gediblər, başqa ziyarətlərə də gediblər, amma yenə də əl çəkmirlər. Demək ki, orada insanı cəlb eləyən nələrsə var mı? Onu mən dillə izah eləyə bilmirəm. İnşallah siz özünüz görüb, gedib, əyani surətdə bu halları inşallah Allahın izniyle yaşayarsınız. Müqəddəs ziyarətdir. Siz bilirsiniz ki, ora getmək üçün niyyət edən, oranın niyyətində olan, ziyarət eləmək istəyən insanlar Allahın qonaqları sayılırlar. Siz elə arzuladığınız gündən etibarən, bu iş baş verən gündən etibarən Allahın qonaqlarısınız. Duyufur Rahman deyir sizlərə ərəbcə. Mənası da Allahın qonaqları deməkdir. İnşallah bu şans hər kəsə verilmir. Bu şansın, bu nimətin qədrini bilək və istifadə artıq sizin əlinizdədir. Və sizin istifadəniz üçün də Üfət məlumdan Allah razı olsun, yaxın otelləri tutubdur, təşkil eləyiblər. İnşallah əzan oxunacaq. Əzan oxunandan sonra belə oteldən çıxsanız gedib namaza çatmaq şansınız olacaq. Amma həccə ümrəyə gedənlər bilirlər ki, orada uzaqda olan otellər var. Oradan gəlmək üçün gərək bir neçə saat əvvəldən artıq yola düşəsən. Avtobusla gələsən, gəlib çatasan, çatandan sonra gedib içəri girə biləsən, bilməyəsən. Amma bu çətinlikləri kənarda, geridə qoymaq üçün Allah həmd-i sənalar olsun. Həm otel yaxındır, avtobusa daha ehtiyacımız olmayacaq. Həm də ki, eyni zamanda otelin şəraiti də ürək açandır. 5 ulduz deyirlər, neçə ulduz deyirlər, elə o tipli otellərdəndir inşallah. Mən sizə ilk olaraq marşrutdan bəhs eləmək istəyirəm. Bizim buradan səfərimiz inşallah Üfət müəllimin də rəhbərliyi altında 25 nəfərlə birgə olacaqdır Ciddə şəhərinə. Birbaşa uçuşdu Azal reysi ilə. Qaydanda da yenə Ciddədən qayıdıb gələcəksiniz Allahın izni ilə. Amma Ciddəyə düşdükdən sonra avtobusla Mədinəyə giriləcək. Bizim ilk olaraq getdiyimiz, gedəcəyimiz şəhər Mədinə şəhəridir. Biz bu ziyarətdə 3 dənə şəhərdə olacaq. Üçü də Səudiyyə Ərəbistanda yerləşir. Birinci Ciddə şəhəridir. İkincisi Mədinədir. Üçüncüsü Məkkə şəhəridir. Deməli, Mədinə şəhərindən bizim ziyarətlər başlayacaq. Mədinədə vacib ziyarət yoxdur. Amma Allahın elçisinin ziyarəti tövsiyə olunan ən gözəl ziyarətlərdəndir. Yəqin ki, eşidibsiniz ki, Allahın elçisi buyurur ki, hədislərinin birində, mən dünyadan köçdükdən sonra belə məni ziyarət edən insanlar, məni ziyarət edənlər sağlığında ziyarət etmiş kimi olarlar. O niyyətlə siz gedib Peyğəmbərimiz Salavatullahın qəbri şərifinin qarşısından keçəndə ona salam verdiyiniz zaman elə hiss eləyəcəksiniz ki, elə təsəvvür eləyəcəksiniz ki, bu həqiqətdə də belədir. O sizi bu dünyadakı halı ilə sanki o haldaymış kimi sizin salamınızı alacaqdır Allahın izni ilə. İnşallah birinci Allahın elçisinin İslamda tikdirdiyi ikinci məscid olan Peyğəmbər məscidinin ziyarəti olacaqdır. Orada 3 gün qalacaq, elə deyilmi hocam? 3 gündən sonra artıq vacib ziyarət olan Ümrə ziyarəti başlayacaqdır. Mədinədən çıxandan sonra. Mədinədən çıxanda deməli Ümrə ziyarətinə başladığımıza görə biz Ümrənin 5 dənə əməlini buradan öyrənib getməliyik. Ümrədə 5 dənə əməl var. Birincisi ehramdır. İkincisi Kəbə evinin tavafıdır. Üçüncüsü tavafdan sonra namazdır, 2 rükət. Dördüncüsü Səfa və Mərvə təpələri arasında get-gəl etməkdir. Buna səy deyirlər. Beşincisi isə saçlarımızın uzlarından qısaltmaqdır və
və yaxud da ən fəzilətli olanı saçımızı keçəl olaraq qırxdırmaqdır. Qadınlara aid deyildir bu. İnşallah bu 5 əməli biz bilincində olub buradan ziyarətə getməliyik Allahın izni ilə. İnşallah bu 5 əməli də təkrar-təkrar sizlə müzakirələr eləyəcək. Hətta Rüfət müəllim elə yol boyu da sizə izah eləyəcək. Ehram nədir? İndi ehramı burada da izahatı olacaq. Kişilər üçün 2 dənə parçadan ibarətdir. Qadınlar nə geyinirsə ehramıdır. Qadınlarda yalnız üz açıq olmalı, əllər biləklərdən açıq olmalıdır. Qalan hər bir yer örtülü olmalıdır. O paltar niyyət elədikdən sonra ehram paltarı sayılacaqdır. Biz də indi arxamızda gördüyünüz bu parçalar, hərəsində 2 dənə parça var. Onlardan biri izar olaraq, biri rida olaraq istifadə olunacaqdır. Və o paltarlar da gedib Mədinədən çıxanda, Şəcərə məscidi deyilən bir yerdə niyyət elədikdən sonra artıq ehram paltarı olaraq qəbul ediləcəkdir. İndi hocam sizə orada yol boyu izah eləyəcək, ehram geyinəndə hansı qadağalar var, hansı əməlləri eləmək lazımdır, ehramın şərtləri nələrdən ibarətdir, tavafdan bəhs eləyəcək, tavaf 7 dəfə Kəbə evini dönməkdən ibarətdir, bir tavaf 7 dəfə dönməkdir. Hər dönməyə şaut deyilir. Dönmə başlanır Kəbə evinin künclərinin, 4 küncünün birində yerləşən Həcərül-Əsvəddən başlayır, Həcərül-Əsvəddə bitir. Bir də bir sevindirici xəbəri də mən sizə deyim ki, pandemiya açıldıqdan sonra, elə deyil mi Rüfət müəllim, biz neçə dəfələrlə getmişik, hətta bu il həcc ziyarətində də olduq. Deməli, bir neçə gün əvvələ qədər, bir həftə əvvələ qədər, Kəbə evinin ətrafı bağlı idi. Kəbəyə toxunmaq mümkün deyildi. Amma siz necə dua eləyibsizsə, nə istəyibsizsə, nə inəyibsizsə, yəni Rəbbim o fürsəti sizin də üzünüzü açdı, daha doğrusu gedənlərin hər kəsin üzünü açıqdır. Kəbə evinin ətrafı açıqdır. İstəyən yerdə durar dualarını eləyər. Həcər-Əsvədi öpmək şansınız var. Peyğəmbərimiz bilirsiniz ki, öpübdür. Çətinliyini bir kənara qoyub o Həcər-Əsvədini öpmək üçün bir şansınızı türklər demişkən deniyərsiniz Allahın izni ilə. Bu da sevindirici xəbər idi. Mən bilsəydim belə olacaq, o zaman mən də pasportumu verərdim. Həcdə yəni o qismət olmadı. Həcdə yaxınlaşa bilmədik. Hə, elə bir neçə gün olar adı? 3-4 gün olar. Yox, bilmərəm. Hə? Ehram qalır. Yox, ehramda söhbəti yoxdur, yığışdırılır. Ehram nə gəlir? Ehramsız. Hə, sonradan deyirsiniz də ehram. Yox, yığışdırılıb onlar. Yığışdırılır da. Hə, deməli, biz bu ehramı yalnız bir neçə saat ərzində üstümüzdə saxlayacaq. Yəni, Mədinədən çıxanda Səfa Mərvəni bitirənə, çıxandan başlayır, Səfa Mərvəni bitirənə qədər. İnşallah bunların geniş olaraq ətraflı Fət müəllim hər əmələ başlayanda, hər əməldən əvvəl sizlə diskussiyaları olacaq, istənən sualları yerində cavablandıracaq və bir də ki, narahat olmayın ki, əməlləri yerinə yetirmək məsələsində görəsən yanlışlığa yol verərik yoxsa yox, inşallah elə şeylər olmaz. Niyə? Çünki qrup bircə bu ziyarəti yerinə yetirdiyinə görə səhvə yol vermə şanslarımız olmayacaq. Diqqətli izləyəriksə, qrup rəhbərinin həmişə yanında olarıqsa, o zaman bilin ki, əməllərimizdə nöqsanlar qalmaz Allahın izni ilə. Amma diqqətli olmaz, qrupdan ayrılarıqsa, qrupdan ayrılma şansı olmaz. Çünki insanlar azlıq təşkil edir və qrup olaraq da azıq. Ona görə çalışın ki, qrupdan ayrılmayın ki, o əməlləri vaxtında və düzgün yerinə yetirə biləsiniz inşallah. Hocam, bismillahirrahmanirrahim deyək. Mən də öz növbəmdə hər birinizi salamlayıram. Allah etdiyimiz, edəcəyimiz ümrə ziyarətini qəbul edəsin. İnşallah artıq bir neçə gün qalıb səfərimizə. Mübarək Məhərrəm ayının içərisindəyik. Allahın izni ilə bu ayda da haram aylardadır. Gözəl ziyarətimizi eləyərik, başa vurarıq. 15-i səfərimizdir. Vaxtı sizə deyəcək tam dəqiq olaraq saat neçədədir uçuş vaxtı. Amma uçuş vaxtından 3 saat əvvəl aeroportda olmaq lazımdır. Bəzən başqa ölkələrə uçuş eləyənlər nə üçün 3 saat, 3 saat çoxdur, 1 saat qalmışdır olar. Onun biz zərərlərini görürük. Yoldur, bilmək olunur. 1 saat, 2 saat tez gəlməyin heç bir ziyanı yoxdur. Onun üçün də 3 saat öncə aeroportda olmağımız şərtdir. Bagaj
beşimiz 23 kilodur. 23 kiloluk bagaj götürebiliriz. Bir de 10 kilo el bagajımız olur, el yükümüz olur. Dağıttığımız zaman 5 litre zemzem suyu verilecek. O çekiye ait değil. Ama çalışacak şey 23 kilodan ağır olmasın ki bagajımız. Ondan sonra bize içerisinden beşlerimizi hem gelende hem gidende söküp çıkartmasınlar. Adın da buyurduğu kimi biz Ciddi aeroportuna düşeceğiz. Ne için Mekke'ye evvel yerleşmirik? Sebep bundan ibaret ki biz Medine'ni seçtik ki gerek Allah Resulü'nü ziyaret edeyim. Allah Resulü necə ümrə ziyareti, necə həd ziyareti edibsə Peygamberimizin gəlib Şəcərə məscidindən ehrama girdiği için biz de o formada ehrama girerek sonra ise gəlib Kəbə evini ziyaret edeyim. Mekke'de otelde yerleşirik, sonra birlikte gelip ümrəmizi edirik, Kəbə evini ziyaret edirik. 4 gecədə Məkkədə qaldıqdan sonra 7 gecə 8-ci gündüzü ölkəmizə qayıdıb gəlmiş olur. Düşdüyümüz gün Ciddəyə getdik, Ciddədən gəlirik Mədinəyə təxmini olaraq axşam saat 5-6 bu arada Mədinəyə çıxacağıq. Otelə yerləşdikdən sonra ilk işimiz Allah Resulü sallallahu aleyhi və aleyhi və səlləmi salamlamaq olacaq. Ondan sonra səhərsi gün dincəlirik. Sərbəst vaxtımızdır. Yəni artıq hər kəs sərbəstdir. Otel bəlli, ziyarətgah bəlli. Özü insanlar rahat gəlib ziyarətini eləyir, namazını qılıb gəlir. Peyğəmbərimiz də hədisdə buyurur ki, İslamda 3 əsas ziyarət yeri var. Onlardan biri Kəbə evidir. Kəbə evində qıldığımız namazlara, 2 rəkat namaza 100 min rəkat namazın savabı verilir. Digəri Peyğəmbər məscididir. Orada da hər qıldığımız 2 rəkat namaza 10 min savab verilir. Üçüncüsü isə Quds məscididir. Orada da hər qıldığımız 2 rəkat namaza 1000 savab verilmiş olar. Düzdür, orada insan nemətin içərisində olanda bəzən fərqində olmur, biraz yorğunluq olur, şeytan vəsvəsəsi olur ki, oteldə də qıla bilərəm, yaxın məsafədir filandır. Amma çalışaq ki, var gücümüzlə inşallah bütün namazlarımızı hərəmdə keçirək, hərəmdə qılaq. Növbəti gün dincəldikdən sonra üçüncü günü Allah'ın izniyle biz Mədinə turumuz olacaq. Mədinə turunun içərisində daxildir. Səb'a məsəcid deyirlər. 7 məscid, Xəndək müharibəsinin olduğu yer. Doğrudur, Xəndəkdən bir əlamət qalmayıb, amma orada tikilmiş Osmanlı dövründə məscidlər var. Allah Rəsulu və onun əshabının qurduqları çadırların yerlərində məscidlər tikilibdir. UNESCO tərəfindən indi ora restorasiya olunur o məscidlər. Əvvəlki Osmanlı dövründə tikildiyi formasına qaytarılıb. Sonra gedəcək Uhud şəhidlərinə, Uhud şəhidlərini də ziyarət edəcək, Uhud müharibəsinin olduğu yeri görəcək. Ondan sonra Qibləteyn məsciddir, iki qibləli məscid. Çox güman ki, orada açılar, orada da təmir işi gedəcək. Açıqdır. İki qibləli məsciddə də Allah Rəsulu necə durub Qudsə tərəf namaz qılırdı, sonra isə arxasını çevirərək məscidin hərama tərəfini çevirdiyi məscidi ziyarət edəcək. Quba məscidini ziyarət edəcək. Quba məscidində hər 6-cı gün, şənbə günü Allah Rəsulunun hədisi var ki, hər kəs öz yaşadığı yerdən, evindən dəst namaz alar ki, Quba məscidində 2 rəkat namaz qılarsa, bir ümrə ziyarətinin savabını əldə etmiş olar. Bizim ikinci ümrəmizin savabı da Quba məscidində gedib qılacağımız 2 rəkat namazla əldə edəcək. Sonra isə Məzrətul Xurma deyirlər, xurma bağları. Xurma bağlarına da gedirik. Orada da bir çay süfrəmiz olur, ondan sonra kim istəsə orada könüllüdür, xurma alır, alacaqlarını, bazarlığı eləyir. Növbəti gün isə günortadan sonra gəlirik Şəcərə məscidinə. Biz çalışırıq ki, günəş batdıqdan sonra Şəcərə məscidində ehramımıza girək, şam və işa namazını qılıb, üzümüzü Məkkəyə doğru istiqamətimizi götürək, gedək Məkkə şəhərində. Məkkə şəhərində də düşdük, otelə yerləşirik, vaxtın çatmasına uyğun olaraq nizamlayırıq ki, nə qədər vaxtımız var? 1 saat, 2 saat oteldə dincəldikdən sonra gedirik, ümrə ziyarətimizi eləyirik. Ehramda olduğumuz halda ümrə ziyarətimiz də təxmin yəqin 2 saat, 3 saat çəkər. Ümrə ziyarət etdikdən sonra qayıdırıq otelə, növbəti gündə yenə dincəlirik, sərbəst vaxtdır, sizə sərbəstlik verilir. Onun növbəti günü Məkkə turu olur, Məkkə ziyarəti olur. Məkkə ziyarətində də hacılarımızın həc vaxtı getdiyi yerlərə biz də ekskursiya gedib gəzirik. Oralarda da qalmaq yox. Müəyyən formada baxırıq. Ərafat dağıdır, Müzdəlifədir, Minadır, Hz. İbrahim əleyhissalamı, İsmail əleyhissalamı qurban kəsmək istədiyi yerdir. Ondan sonra Nur dağıdır,
Sövr mağarası, Sur dağıdır. Bunlar da gelip kenardan ziyaret edilmiş olur. İnşallah. İnşallah ki... Anıl, həmin günün akşamı, gecə isteyenler olacaq yəqin ki, mənə dedilər. Evet. Həmin günün gecəsi 2-də, 3-də. Onu inşallah... Ama o məcburi deyil, Könlümün... ziyaretin içində deyil. İsteyenler oraya çıxa bilər. 400 neçə metr hündürlüyü var. İsteyenler Rüfət Məhəmməd desinler, həmin o Məkkədə ziyaretlərə getdiyiniz günün gecəsi o dağa çıxmaq mümkün olacaq. Hansı dağını? Nur dağına. Quran-ı Kerim nazil olan dağ. Çox istəyirlər çıxmaq. Belə nərdivanları var, nərdivanları var. İnşallah. Gündüz vaxtı gedib yanından keçib ziyaret edir. Gündüz ora çıxmaq istəyir. Mümkündür. Günəşin altında. Amma gecə vaxtı adətimiz təcrübədə saat 1-də, 2-də gedirik. O da baxacaq kimlər çıxmaq imkanı varsa, daha çox könüllüdürsə. O qrupun içərisində, proqramın içərisində deyil. Amma onu biz əlavə olaraq gecə baxmayaraq birinci tərəf çıxmışıq. Amma zəmvarlara xatir özümüzdə istəyirik onlarla bir yer gedib çıxarıb ziyaretimizi edəyək. Allah nəsib olsun. Mənim sizdən çox-çox xahişim ola bilər. Kimsə namaz qıla bilmir. Ümrə ziyarətinin içərisində, yəni 5 vacib əməldən biri namazdır. Əvvəl ehrama giririk, bir niyyət budur, ehramdır. Digəri gəlib təvaf edirik. Təvafdan sonra məqam-ı İbrahimin arxasında 2 rəkət qılacağımız namaz həmin ümrənin 5 vacib əməlindən biridir. Səfa və Mərvə arasında səy edilir, sonra isə təqsirlə biz ümrəmizi tamamlamış oluruq. Burada niyyətlərdən qorxmayın, zikirlərdən qorxmayın, hansı duanı deyərik, deyə bilmərik, dilimiz tutar tutmaz. Bütün bir həftə boyu demək olar ki, biz bir yerdə olacaq, bir aradakı istirahat günləri xaric. Amma namaz qıla bilmirəmsə, artıq bu çətindir ki, mənim ümrədən əldə edəcəyim savabı itirmiş oluram. Yəni bu qədər əziyyət çəkilir, ümrə üçün gedilir, onun üçün də ümrədə gərək namaz da qılınsın. Rəhbərə itaat şərtdir, bu da təcrübədən görmüşük. Məsələn, İndoneziya, Malaziya həmişə nümunəvi ölkə kimi göstərilir. Çünki onların məktəbləri var. Kəbə evinin maketini qururlar, Səfa Mərvə arasında səy edirlər, uşaqlıqdan onlara bu təlimlər keçilir. Orada gələndə əsgər kimi 40 nəfər, 50 nəfər rəhbərin arxasında olub. Biz onsuz da bildiyimizi bilirik. Siz də nə qədər yanımızdasınızsa, soruşursunuzsa, izah edirsiniz, o qədər də siz əldə edirsiniz. Amma qrupdan kənar gedəndə, Kəbənin təvafu vaxtı bilirsiniz, biri telefon əlində, bir dənə Kəbənin öpüm gəlir. Artıq 24 nəfər səni gözləmək məcburiyyətində olur. Bizdə də var, bizdə də. Digər insanların orada ziyarətinə mani olmuş olur. Sərbəst vaxtlar olacaq. Sərbəst vaxtda Həcərləsvədə gedilsin, kim necə istəyirsə o şeyləri eləyər. Onun üçün də bir dənə o məsələlərdə diqqətli olar. Qrupumuz bizim adətən təsadüf nəticəsində yığılmır. Hamısı öz tanıdığımız insanlardır. Orada da bir İnşallah ki, yaxşı bir münasibət olar, yaxşı mehribanlıq olar. Nə qədər xoş münasibət, xoş ünsiyyət olursa, İnşallah. O qədər də Allahın rəhməti o cür məclislərə, o cür toplumun üzərinə gəlmiş olur. Nə sualınız olsa... Əzbərləyəcəyimiz dua, ləbbeyk. Onu da bir yerdə olsa, Mədiniyə girəcəyi, Mədiniyə əzbərləməyənlər narahat olmasınlar. Fəz mənim o qədər deyəcək ki, 35 dəfə. Davcı əzbərləyəcək. Qrupa da atılacaqdır. Otellərimiz ola bilər maraq üçün. Biləsiniz, yuxuda girib baxa bilərsiniz. Məkkədə Sheraton oteldir. Belə deyək, müasir terminlərin isə markadır. 5 ulduzlu, səliqəli, təmiz oteldir. Oradakı ətrafdakı bir çox otellərdən fərqlənir təmizliyinə görə. Mədinədə Taybə otelidir. O da yaxşı, təmiz, səliqəli oteldir. Ən əsası məsafəsi yaxındır. Yəni məsafənin yaxınlığı bu işdə rol oynayır ki, deyək 15 dəqiqə, 20 dəqiqə namaza qalmış. Hazırlaşdın, getdin, namazı qıldın, yorğunsan gəldin, dincəldin, təzədən əsr namazına getdin, şam namazına getdin. Səhər yeməyi də otelin içərisində, səhər yeməyi otelə daxildir. Adətən rejim dəyişir deyə biz gecə çox vaxt yuxusuz qalırıq, oyaq qalırıq, səhər yeməyindən sonra dincəlinir. Günorta yeməyindən çox vaxt, yəni təcrübədən ehtiyac olur, tələbat olur. Axşam yeməyi üçün də istəsəz oteldə əlavə özünüz götürərsiniz, ya kənarda kim istəsə, orada da onlardan istifadə edə bilər. Dərmanlar, kimin nə istifadə etdiyi dərmanlar varsa, baş ağrıdır, yoddur, nanə cöhərdir, spirtdir, bu kimi şeylərdən, nələrdən istifadə edirsə gündəlikdir, sıxılır, qrip ola bilir, mesildir. Bunlar yəni yüngül dərmanlar və ya təzyiq dərmanıdır, başqa nə dərmanlar istifadə edirsə götürərsiniz üstünüzdə. Yüngül yiyəcək bir şeylər
O zaman tədir, çərəzdir, qudandır, belə şeylərdə istifadə edə bilərsiniz. Ciddiyyət düşüb o zaman, axşama qədər gediləcək. Məncə bir evnəlik nəsə götürün özünə. Xarab olmayan, çox yağlı olmayan, çünki ciddiyə düşdük. Ciddədən biz 5 saat təxmini yol gedəcəyik. Düzdür, orada yolda bizimki kimi deyil, bizim restoranlar kimi deyil. Dürməklər götürün, dürmək. Gedib orada yemək istədiyiniz şeyi yeməyə bilərik. Onun üçün də güncül, xarab olmayacaq güncül. Sirburutlar filan, qovurma məsələn. Həccə gedəndə mən Hazan nə dedim burada? Kim qovurma götürməsin? Həccə qəbul olmayacaq. Onu deyən mən deyim. Elə bir ağır şərtlər qoydum ki, hamı demək olar götürmüşdür. Qovurmalı qoyun lavaşın arasına fikir eləyin. Yolda istifadə eləməyəm. Çünki oranın yeməkləri, o yolda olan yeməkləri yiyə bilməyəcəksiniz. Pakistanski yeməkləri də, onlara yemək biraz yedir. İcazə verərsiniz. Buyur. Rəhbərə itayət eşitmək, belə desək. İnsan, həmin onun ətrafındakı insanların borcudur. Biz sizə yəni, eşitsək, dediyinizi layiqincə yerinə yetirsək, bizim ora getdiyimiz ibadətdə heç bir qüsur olmaz inşallah. Ona görə də mən hamımızdan da xahiş edirəm, özüm də həmçinin sizə yəni dediyinizi layiqincə heç bir söz olmadan yerinə yetirməyə, yəni müqəddəs bir borcumuz olmalıdır ki, biz orada layiqincə ibadətimizin qəbul olacağına əmin olaq. Burada dediklərinizi də ümid varam ki, inşallah gedib orada ziyarət edəcəyik. İnşallah. Allah həmd olsun, bugünkü günə qədər həc və ümrə təcrübəsində belə bir qarşı duruma, kimdənsə nəsə itaatsizlik görməmiş. Amma incə detallar olur. Məsələn, deyək, İbrahim Peyğəmbər Həzrəti İsmail Əleyhissalam qurban kəsəndə deyir ki, gözlərimi bağlayıb gözünə sataşmazdır. Birdən mərhəmət hissi qəlbində oyanır, qurbanın qəbul olunur. Bu ziyarət də o qədər həssas Rəbbimiz tərəfindən nizamlanıb ki, birdən bir nəfər biz təvaf edirik, biri ayrıldı, getdi qabaqda. Deyirsən, gəl dur burada, deyir ki, mən həcdə olmuşam və yaxud təcrübəm var və yaxud da enerji istəyir özündə, həvəslidir, daha öndə gedir. Onunla məşğul olanda o istədiyin qrup şəkilində feyzi, o bərəkəti ala bilməz. Məşğul olsan da bir nəfərdən məşğul olsan, ya iki nəfərdən məşğul olsan. Bizim bir dayımız var idi, Məhəmməd dayı. Deyirdik, biriniz nəfərdir getmişik, təvafa girmişik, deyə bir dənə Kəbəni öpüm gəl. Bir dənə Kəbəni öpüm gəl. Tuturuq, çəkilik. Bağladım. Məhəmməd dayım keçiddə əli əsəlçin, qasdan Məhəmməd dayım. Yox, o zaman bağladım, qalma yoxdur, onunla Məhəmməd dayın kəməri ilə özünü bağladım. Deyib dəmə öpüm gəlir, yaşlı şeydi. O da istər-istəməz qurubdur. Həc vaxtı 44 nəfəri, onun 15 nəfəri 80-dən yuxarı yaşlı olan adamlardır. Qrup gedir, tamam, bir də görür ki, bir nəfərimiz telefon əlində Kəbəni çəkir, Bakıya birbaşa göndərir. Qruplar var, qəsmən artıq təvaftayan itdi. Sonra bu 44-ü saxlamışıq, gedirik onu gətirməyə. İnşallah, o sərbəst vaxt eləmək olar. O çəkilişlərdir, nə bilim, özün sərbəst gedirsən, tavaf eləyən əsnada o çəkilişləri eləyə bilərsən. Amma qrupla ümrə eləyəndə, istər-istəməz bax, duadan qalırsan, istər-istəməz zikirdən qalırsan, Kəbə evinə də tavaf eləyəndə gərək dualarla eləyəsən, bir başqa abu hava ilə o tavafı yerinə yetirməlisən. İlkdə eləməməlisən, ilkdə yox, amma növbətlərə bir şey edəməlisən. Bizdə itaati etmirik, sonra deyirik ki, baxın Malaziyalar, gör necə nizam insanlar. Pozanlar deyir, ha. Məsələn, İndoneziya, biz İndoneziyada Malaziyadan geri qalanlar deyirik ki, məsələn, özümüz o nizamı yaratsa, yaxşı dəstə şəkildə biz də dualarımızı, zikirlərimizi edəyərik və görəcəyik ki, heç nədən məhrum deyil. Bir də iki rəkətli namazda müstəhəbdir, yəni o savab olan şeyləri də əldən itirməyək, Kəfirin surəsini birinci rəkətdə oxumaq. Əzbər bilməyənlər onu da gedənə qədər əzbər yəni. İkincidə hansı olsa olar? İkincidə hansı olsa olar, İxlas oxuyur adətən, İxlas surəsi. Amma birincidə Kəfirin surəsinin oxunması müstəhəbdir, bir məsələdə yenə sizinki yoxdur. İnşallah. Orada da İxlas oxuyarsınız. Nömrəmiz var qrupda, Hacının da nömrəsi var, mənim də nömrəmiz var. Narahat ola bilərsiniz ki, bu məscid bilirsiniz, oturduğumuz məscid Heydər məsciddir. Burada Hacı ilə məni bəzən qarışdırırlar, biz də cəmaatı qarışdırırıq, kim sünnədir, şiədir. O məsələlərdə qəti narahat olmayın ki, biz qrupa da bu tövsiyəni edirik ki, ən azı ehtimal üçün deyirik də, orada bizim niyyətimiz Allah evini ziyarət eləməkdir və görəsiniz də, yüz minlərlə insan seçilmir, rəngləri də fərqlidir. Amma hər kəs Allah hüzurunda durubdur, namazını qılır, ibadətini edir. O kimi mövzular qəti şəkildə olmamalıdır, Allahın izniyə olmayacaqdır. Həm biz tərəfdən, həm siz tərəfdən buna da
riayet etmek lazımdır. Məsəl fərqliliyi yoxdur orada hökmlərdə. 5 əməl duanın biri Azərbaycanca deyir, biri ərəbcə deyir. Həm Azərbaycanca variantını deyirik, ərəbcəsini deyirik. Zikirlərin axırında orada da yüngül fərqliliklər qoyublar müstəhəb zikirlərdə. Onları da fərqli formada deyirik ki, yəni əsas ümrəmizdir, ziyarətimizdir, Allah evinin qarşısında edəcəyimiz tavafdır. Vaxtımız da var orada. İnşallah indi hacı burada müsaddir, bizə izah eləsin. Orada da qalışmaya başlayalım. Yəni orada zaten əyanı görəcəksiniz. İnşallah. Deməli, ümrənin 5 əməli, birincisi ehramdır. Aynen, ehram bağlayabilirsən. Qadınlara ait deyil. Qadınlar nə geyinsə, çalışın ki, təzə paltar olsa daha yaxşı olar. Ağ olsa daha gözəl olar, elə deyil mi? Qara da ola bilər. Amma üz, əllər biləkdən açıq olmaq şərti ilə qalan hər yer örtülü olmalıdır. Hətta ehramda üzə niqab taxılları belə o ərəb ölkələrində. Onlar belə olmaz, qadağalardandır. Deməli, bizim birinci ömrə üçün edəcəyimiz əməl ehram bağlamaqdır. Şəcərə məscidində ehram bağladıqdan sonra təşəkkür mahiyyətində iki rükət namaz qılmaqdır. Şəcərə məscidində, Mədinədən çıxanda gedəcək zülməsinə. Deməli, sonra Rüfət müəllim sizə niyyət elətdirəcək. Niyyətimiz ərəbcə də eləyə bilərik, Azərbaycanca da eləyə bilərik, amma Rüfət müəllim ümumi hamiyə o niyyəti elətdirəcək. Allahumma inni uridul umrata feyassirha li fetaqabbalha minni. Ey Allahım, sənin razılığın üçün ümrəyə niyyət elədim. Bu ümrə əməlini mənim üçün asan elə və məndən qəbul elə deyir, ehramını geyinir. İndi ehramı geyinib çıxacaqsınız, ehramı belə silkənir elə. Niyyətimizi eləyirik. Ondan sonra ləbbeyk duaları. Ləbbeyk dualarını oxuyuruq. Ləbbeyk Allahumma ləbbeyk. Bu birinci sıradır. Ləbbeyklə başlayır, ləbbeyklə qutarır. Ləbbeykə lə şərikə ləkə ləbbeyk. Bu ikinci misradır. Ləbbeyklə başlayır, ləbbeyklə qutarır. Axar ortasında lə şərikə lək var. Üçüncü misra. İnnəl həmdə və ni'mətə ləkə vəl mülk lə şərikə lək və yaxud da lə şərikə ləkə ləbbeyk. İndi o məsəbə görə dəyişdirir, amma eyni şeydir. Deməli, o duaları oxuyacaq ta ki, Kəbə evini görənə qədər. Ehramı geyinəndən sonra Ləbbeyk dualarını oxuyuruq ta ki Kəbə evini görənə qədər. Kəbə evini görəndən sonra ilk gedənlərin etdiyi dualar qəbuldur. Özlərindən başlayırlar, qrup rəhbərindən başlayırlar. Bütün hər kəsə dualar edir inşallah. Dualarımızı edəndən sonra qısa bir müddət ərzində başlayırıq, niyyət yenə edirik tavaf üçün. Tavaf 6 dənə dönüşdən ibarətdir. Dönüş saat əqrəbinin əksi istiqamətidir. Tavafın sayı mütləq 7 olmalıdır. Tavafın sayı mütləq 7 olmalıdır. Nə 6, nə 8 qəbul olunur. Deməli, o sayları itirməmək üçün qrupla hərəkət edirsə problem yoxdur, sayı itirməzsiniz. Amma tək tavaf eləyəndə mütləq o sayları saymaq lazımdır ki, 7-dən nə əksi olsun, nə artı olsun. 7-dən sonra çıxırıq. Bəs tavaf hardan başlayır? Kəbənin bildiyiniz kimi 4 küncü var. O künclərdən birində Həcərül-Əsvəd yerləşdirildi. Cənnətdən gəldiyi rəvayət olunur. Gəldiyi zaman ağ ağ idi, ona deyirdilər, Həcər daş deməkdir. Əsvəd qapqara deməkdir. Həcər, Əsvəd nə deməkdir? Qapqara daş. Bəzən insanlar səhv salırlar, bunun hamısına qaradaş deyirlər, amma qaradaş budur. Bu Kəbə evidir, hərəmdir, bu isə qaradaşdır. Həcərül-Əsvəd. Bu əvvəl olub Həcərül-Əbyaz. Əbyaz da ağ ağ deməkdir. Amma sonradan qapqara halına çevrildi. O yerləşdirilibdi Kəbənin bir küncündə. O künc hansı küncdür? Qapıdan bir əvvəlki küncdür. Məqam-ı İbrahimin olduğu istiqamətdə olan soldakı küncdür. Ondan bir əvvəlki rukun künc Yəməndir. Yəmən küncü deyirlər buna, rukun-ı Yəməni. Küncə də rukun deyirlər ərəblər. Rukun-ı Yəməni. Bu künc ilə bu künc arasında olanda, tavaf əsnasında Rabbənə ətinə dualarını oxumaq müstəhəbdir. Deməli, bu küncdən çatanda, bu küncə çatanda niyyət edirik ümrənin tavafını eləməyə, amma 7 dəfə dönməyə niyyət edirik. Niyyət edəndə əllərimizi ona qarşı çeviririk, qaldırırıq. Bismillahi Allahu Əkbər və yaxud da Bismillahi və Billahi Allahu Əkbər. Narahat olmayın, orada hamı deyəcək, siz onlar kimi deyəcəksiniz. Baxacaqsınız, ora çatan hər kəs əlini qaldırır, salamlayır. Salamlama ilə tavafa başlayırsan. Deməli, gəldin, dualarla, gəlib Həcərlə sonra çatanda yenə salamlayırsan.
Tavafdakı 7 dəfə dönmənin hər biri Həcər-ül Əsvədi salamla başlayır, salamla qutarır. Salam nədən ibarətdir? Əs-salamu aleykum deyilər. Həcər-ül Əsvədi salamlamaq, Bismillahi Allahu Akbar, Bismillahi və billahi Allahu Akbar kəlimələrdir. Deməli, gəldin, 1 bitdi, 2 bitdi, 7 bitəndə, 7 bitəndə yavaş-yavaş sağa çıxırsan, gəlirsən, məqam-ı İbrahimdir bu. Məqam-ı İbrahimin arxa tərəfində zaten namaz üçün yerlər ayrılıbdır. Orada niyyət edirsən ki, etdiyim tavafın, yəni 7 dəfə dönmənin namazını qılıram deyə niyyətini eləyib, birinci rükətdə kafirun, ikinci rükətdə İxlas surələrini oxumaqla iki rükət namazımızı qılırıq. Qılandan sonra dualarımızı eləyirik, bir yerdə toplanırıq. Zəmzəm suyu içəndən sonra artıq Səfa Mərvə təpələrinə keçəcək. Bax, burada Kəbə evində görəcəksiniz, Həcər-ül Əsvədi insanlar çox olduğu zaman tapa bilmək üçün bax, işarə olaraq da yaşıl işıq qoyurlar sağ tərəfə. Düzdür, burada da yaşıl işıqlar qoyurlar. Bunlarla bu yaşıl işıqı qarışdırmayaq. Bəs bura nədir? Bura Hicr-i İsmail deyirlər. Bura Kəbənin içindəndir. Çünki İsmail Peyğəmbərlə Həzrət Həcər anamızın qəbirləri, qəbr-i şərifləri haradadır? Bunun içindədir. Kəbənin içində dəfn olunublar axı. Amma sonradan o Kəbə 4 gün çağla gətirilibdir. Amma əvvəl o onun içində idi. Kim buradan keçib qısa yoldan tavaf eləsə, tavafı qəbul deyil. Mütləq onun arxasından tavaf eləmək lazım. Zaten orada da bağlayıblar. Heç kim bunun içində keçib orada tavaf eləməz. Amma İşli şayətdir, bura açıq olsa, siz buradan deyil, buradan tavaf eləsəz, o zaman o tavaf yarımcıq tavaf sayılır, çünki Kəbə evinin ətrafına dönməmiş sayılırsınız. İnşallah 7 dəfə tavaf eləyəndən sonra, bu burada da yazılıbdır, Həcər-ül Əsvəd, ikinci Kəbə qapısı, Kəcə qapısı Həcər-ül Əsvəddən sonradır, sonra Hatim, bax buna Hatim də deyirlər, Hicr-i İsmail də deyirlər və yazılıbdır burada, Mültəzəm buradır. Neçədir o? 6. Həh, bax, buradır mültəzəm. Məqam-ı İbrahim. Buna niyə Məqam-ı İbrahim deyirlər? Çünki İbrahim ə.səlam Kəbə evini inşa edərkən ayağının altına qoyduğu böyük bir daş hələ indiyə qədər də durur. Quran-ı Kərimdə haqqında da ayədə yazılıb ki, o Allahın işarələrindən bir işarədir. Siz bilirsiniz ki, İbrahim ə.səlam bu Kəbə evini nə vaxt inşa edibdir? İbrahim ə.səlam Nuh tufanından sonra harada yaşayırdı? Qüdsdə. Aralarında məsələlər olur yoldaşı ilə, ikinci yoldaşı, uşağı və Allah Taala İbrahim Peyğəmbərə Həzrət Həcər anamızla birgə ikinci yoldaşını gətirib burada yerləşdirməyi əmr eləyir. O da Allahın izni ilə, əmri ilə gətirir, Kəbə evinin olduğu yerin yaxınlığında yerləşdirir. Yerləşdirib və geri qayıdır. O hadisələr Rüfət mənim sizə geniş ətraflı danışacaq. Siz bilirsiniz, İsmail Peyğəmbərin ayağının altına su çıxır. Ondan sonra yaxın qəbilələr orada gəlib artıq bir mədəniyyət formalaşdırdılar. İbrahim ə.səlam qayıdanda vaxt görür ki, oğlu biraz da böyüyübdür və artıq orada bir mədəniyyət formalaşıbdır, insanlar yaşayır. İnsanlar da harada toplaşırlar? Suyun ətrafında toplaşırlar, zəmzəmin ətrafında toplaşırlar. Və gəlib onlarla bir müddət yaşayandan sonra Allah təala İbrahim Peyğəmbərə vəhiy eləyir ki, artıq Kəbə evini təkrar inşa eləmək lazım. O vaxtı Kəbə evi yox idi, görünmürdü. Niyə? Qumların altında qalmışdı. Amma İsmail Peyğəmbər də böyüyür, birlikdə qumları aralayırlar, Allahın göstərdiyi yeri aralayırlar, bunun fundamenti dediyimiz özülü artıq görünməyə başlayır. Həmin özünün üzərindən Kəbə evini inşa eləyirlər. İnşa əsnasında da, bax bu daş İbrahim ə.səlamın ayağının altına qoyub Kəbə evinin hündür yerlərinə daşları yerləşdirmək üçün istifadə elədiyi daşdır. Orada ayaq izləri də görünür belə batıq halda. Biz üstünü düzəldiblər və şüşədiklər. Görünə bilir. Deməli, Məqam-ı İbrahimin arxasında ehram, tavaf, tavafın namazı olan üçüncü ümrənin əməli həyata keçirilir. Onu mütləq yerinə yetirmək lazımdır. Yadınızda qalsın ki, elə bir tavaf yoxdur ki, ondan sonra bir namaz olmasın. Hər tavafın ardında o tavafı tamamlayan namaz olmalıdır. Tavaf namaz ilə tamamlanır. Hətta bəzən fiqh kitablarında görürük ki, Kəbə evinin tavafı deyir, namazdan bəhs eləmir. Çünki namaz da onun elə bir tərkib hissəsidir. Amma biz
ilk olarak getdiyim üçün onu xüsusi vurğulayaq ki, Kəbə evini 7 dəfə döndükdən sonra mütləq burada oturmaq lazımdır. Burada namaz qılmaq lazımdır. Məqam İbrahimin arxasında. Çalışmaq lazımdır ki, onun arxasına düşən hissədə olsun və görəcəksiniz ki, həmin yeri ayırıblar xüsusilə tavaf eləyənlər namazını qılsın deyə ayrılıbdır. O yerdə inşallah tavaf namazını da qılmış olarsınız. İki rükət bildiyimiz iqamə olmadan birbaşa müstəhəb namaz kimi qılınan iki rükət namaz qılınmalıdır. Bunu da bitirdikdən sonra bir yerdə zəmzəm suyu içəcəksiniz inşallah Allahın izniyle və oradan göstərilir artıq yol Səfaya. Deməli Kəbə evinin yanında zəmzəm və onun da yanında iki təpə var. Biri Kəbəyə yaxındır, biri biraz uzaqdır. Biz yaxın olan təpədən başlayırıq. O təpəyə Quran-ı Kərimdə də adı var, deyilir Səfa təpəsi. Səfa təpəsindən başlayırıq. Səfa təpəsinə gəlib çıxanda da o əməlin başlaması, hocam indi birlikdə niyyətini elətdirəcək. Dönürsünüz Kəbə tərəfinə, əllər yenə qalxır. Bismillahi Allahu Ekber, Bismillahi və billahi Allahu Ekber sözləri ilə və Mərvəyə doğru hərəkət edilir. Mərvə Səfadan uzaqdır Kəbəyə nisbətlə. Mərvə təpəsinə getdiniz və bir də təzədən qayıtdınız Səfa təpəsinə. Demək siz iki gediş etdiniz. Gediş gəliş 2 sayılır. Bu minval ilə 7 dəfə getmək lazımdır. Bəzilər səhv salır, gedir gəlir 1 sayır. Bu 14 dəfə eləyir. Xeyr. Gediş gəliş 3 dəfə olanda, 3 gediş gəliş eləyəndə 6 eləyir. Bir də həmin əməl, səy əməli bitir Mərvə təpəsində. Mərvə təpəsinə də gedib çıxandan sonra 7-yə tamamladıqdan sonra artıq qalır bizim bir işimiz, demək olar ümrəni bitirmişik. Qadağaları riayət eləyərək oteldə də gəlib saçlarımızı qısalda bilərik. Ən gözəli odur. Və elə orada da istəsəniz, düzdür, polislər falan qoyub elə bilirlər. Qadınlar xüsusilə vurğulayım ki, gəlsinlər oteldə saçlarını uzundan qısaltsınlar. Kişilər də gəlib oteldə bir-birlərinin saçlarından qısalda bilərlər və yaxud da keçəl də qırxdırmaq şansımız var. Bilin ki, keçəl qırxdırmaq qısaltmaqdan daha fəzilətlidir. Amma işlə, zadla bağlı nəsə problem ola bilərsə, nəsə istəmirsinizsə, vacib deyil, yəni qısaltmaq da kifayət eləyər Allahın izni ilə. Bu əməlləri yerinə yetirəndən sonra, saç qırxılandan sonra ehramı çıxartmaq mümkündür. Saç qırxılmadan, əgər ehramı çıxardırsınızsa və yaxud da ehram qadağalarını həyata keçirirsinizsə, Hüfət müəllimin soruşasının cəzaları nədir? Elə cəza var ki, qurban kəsilir, elə cəza var ki, sədəqə verilir, elə cəza var ki, Allah-Təala'nın bağışlanma mahiyyətində tövbə və istiğfar edilir.